Mən saçımdan çox oynayıram və dayazna ekamra. Я вижу, просто saçımla çox oynadığıma görə tez də yağlanır. Və bunu mən özümdə tərgidə bilmirəm. Yellow. Что именно? У всех есть что-то необычное. У всех нас. Привет. Я раньше не такая была, я уже сейчас такой становилась, потому что так лучше. Симпатично углана дилер, какаш. Да, да, очень. Я холодная стала. Я раньше не такая была, но сейчас уже да. И я вообще не такой человек, просто уже со временем с некоторыми людьми уже держу дистанцию, потому что не хочу. И так лучше. Диджей Эко, та номера. Да, давно они сломались. У правды, как говорят, нет температуры. Мне иногда говорят, ты такая холодная, ты такая, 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 такая. Я объясняю и потом это говорю. Чик-чик-чик, не гуглывай, дардым сэна. Элия, бляссэн, дэгэ гоусу. Eldəniz, mən mazgımı xarab eləmə. Tez ol, pendirin pulun gönlü. Camat oradan bilir. La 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 la. Nə olar, bir dəfə kopyalı atda görmədim. Nasılsan? İyiyim. Sen nasılsın? У него скудно словарный. У меня тоже. Просто я, честно, я не русскоязычная, я заязычная. Я закончила А-сектор. Я же тоже не чисто говорю. Чоксаго, командо. Словарный запас у меня тоже. Бугза, тарифелянда, сау. Аллах, сау, валла, сау. Сенер, сау. Can you read English or not? I can. Не подумал бы, да. Вот я закончила сектор. До третьего класса я ходила, потом уже меня оттуда взяли. Ой-ой-ой, как джамбо, ой-ой-ой. Яхшем, натик. Эльденес, мне не сен ярышта. Эрде фиалан кичип каш тарафе язырсан ки фидан акулада. Tepine taş düşmesin yazılsa. Kev de burada bana bakıp hey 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 gülürse. Tepine taş düşmesin yazılsa. Нет,
Никто такой не рождается, ни холодный, ни горячий. Люди становятся со временем какой-то. Это неправильно. Я тоже не такой человек. Смотря со кем я бываю такой. Салам, салам. Çok sağ ol, Mr. Sako. Ну, потому что я же объясняю, я сектор закончила, не русский сектор. А то, что я не знаю грамматику, это нормально. Я же не говорю, что я такая осекая. Yani eşitmemişsinizse eşidin. Ben bayağıdan onu deyirəm ki, ben A sektorunu bitirmişim, Rus sektorunu yok. Oh my god. Bilməyib öyrənməmək ayıbdır. Siz hardan bilirsiniz, məni tanıyırsınız. Bilməyib danışmamaq da ayıbdır. Nəyisə. Və başqasına ağıl qoymaq ayıbdır. Başqasında bilirsiniz necədir? Xaricilərdə belə bir şey yox deyə. İngilis dilində nəyisə səhv deyəndə də onlar baxıb gülmürlər. Nəyisə düzəldirlər. Amma bax sizin kimiləri bəziləri, bax onu yazan oğlan, başqasına ağıl qoymaqdansa nəyisə öyrədin. Ölürsüz kimdəsə bir dənə balaca hərif səhvi, ya nəsə tutmağa. Mən o qədər insanlarla danışanda o qədər hələ Azərbaycan dilində səhvlər görürəm. Sən güya Azərbaycan dilini təmiz bilirsən? Yox, qramatikanı heç birimiz heç o səviyyədə bilmirik. Və yazanda düzgün yazmırıq, danışmırıq. Amma mən səhv tutmuram. İngilis dilində mənim ətrafımda o qədər insanlar olub ki, səhv danışam. Mən heç vaxt onlara deməmişim, buna bax. Yəni, dünyada ən böyük mənim üçün də, nə bilim, sevmədiyim insan tiplərindən biri odur. Başqasında tez səhv tutub onu. Ancaq bu, Azərbaycan millətindədir. Biraz da ruslarda var o. Ama bizdə elə deyil. Xaricilərdə elə deyil. Onlar ingilis cansız sözü də səhv deyəndə, tələffüz eləyəndə belə adamda səhv görürlər, düzəldirlər də. Amma onu qrubu eləmirlər, kiminsə xətrinə dəymirlər. Məni öldürəcəksiniz. Öl də. Ölməmişəm bəs indiyə kimi. Dostluğumu qəbul et deyəndə ki, mənim səhifəm açıqdır. Zatən 60-sa takib görürsünüz. Başqa necə qəbul edirlər ki? Oh my gosh, я не знаю, это кто...